Rusya ordusunun da evvelki imici ve güya güclü bir ordu olması mifi de dağılmaktadır. Bu manada Azerbaycan ordusu hesab edirəm ki, çok sakit, soyuqqanlı siyasetle, təmkinli addımlarla bizim ərazi bütövlüyümüzün bərbası ve sərhədlerimizin bütövlüyü naminə ağıllı addımlar atır. Değerli izleyiciler, Kanal 13'ün efirindən sizleri salamlayıram. Efirdən mən Şamimin sizinləyəm. Qonağım isə yazıçı publisist 525. qəzetin baş redaktoru Rəşad Məciddir. Rəşad müəllim, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Rəşad müəllim, bilirsiniz ki, martın 24-25 tarixlərində Azərbaycan ordusu Xocalı İnzibati rayonuna daxil olan Fərux kəndini və Daşbaşı yüksəkliyini işğaldan azad etdi. Ancaq Rusiya bunu həzm edə bilmədi. Rusiya Müdafiə Nazirliyi bilirsiniz ki, bununla əlaqədar açıqlama yaydı rəsmi olaraq, Azərbaycan ərazilərini təhrif etdi. Bir ziyalı olaraq bu Rusiyanın mövqeyi ilə bağlı nə deyə bilərsiniz? Əvvəla Fərux yüksəliyi və Fərux kəndi bu barədə danışılanda mən birinci Qarabağ müharibəsi yadıma düşür, o Ağdamın deməli müdafiəsi təşkil olunarkən tez-tez Fərux yüksəkliyi barədə danışılırdı və ondan bağlı bizim kədərli xatirələrimiz də var və bugün Azərbaycan ordusunun Fərux kəndini və yüksəkliləri azad etməsi elə bilirəm ki, çox mühüm hadisədir. Həm də bu mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi adı ilə keçirilən və heç bir silah işləmədən həyata keçirilən əməliyyatdır. Burada təkcə Rusiyanın mövqeyi yox, başqa ölkələrində mövqeyi deməli bizə çox təəccüblü göründü. Əslində təəccüblü də deyil, biz Fransanın mövqeyinin həmişə erməni pərəst olduğunu görmüşük. Və burada da bir çox insanların fikri bu idi ki, bu Rusiya-Ukrayna müharibəsi müstəvisində Rusiyanın əleyhinə olan o böyük güclər bu məsələdə eyni mövqədən çıxış elədilər. Məsələn, Fransa da özü bildirdi ki, irəli hərəkət edən qüvvələr geri öz mövqələrinə çəkilməlidir. Bu da çox təəssüfləndirici haldır. Rusiya Müdafiə Nazirliyinin mövqeyi elə bilirəm ki, tam o dövlətin, hökumətin mövqeyi deyildi. Çünki sonradan bu Azərbaycan Müdafiə Nazirliyinin çox belə kəskin və kəsərli təqsimindən sonra onun saytdan yığışdırılması elə bilirəm ki, bu göstərir ki, orada da Rusiya Müdafiə Nazirliyində də öz fəaliyyət var, Rusiya Müdafiə Nazirliyində də erməni pərəst qüvvələr və ermənilər mövcuddur. Məhz onların ola bilsin ki, təsirindən daha çox həyata keçirilib. Amma hər halda bizim Azərbaycan ordusu əzmkarlığı göstərdi, Azərbaycan Müdafiə Nazirliyi qətiyyətli mövqeyini göstərdi və indi biz böyük səfərimizdən sonra tez-tez səslənir ki, biz psixoloji müharibə dövründəyik, biz əsəb müharibəsi dövründəyik. Bu mənada həm Qarabağda səs gücləndirə cilərlə erməni əhalisinə müraciətlər. Eyni zamanda bu mövqelərin dəqiqləşdirilməsi adı ilə keçirilən əməliyyatlar hesab edirəm ki, bu əsəb müharibəsinin tərkib hissəsidir və burada da bizim 2-ci Qarabağ müharibəsində olduğu kimi qalib gələcəyimizə inanıram. Rəşad müəllim, Rusiya Müdafiə Nazirliyi açıqlamasında həmin əraziləri sülhməramlı kontingentin məsuliyyət zonası hesab edərək Azərbaycanın qoşunlarının çıxarılmasının əlaqədar müraciət etdiyi qeyd olunur. Rusiyanın Azərbaycan ərazilərindən Azərbaycan qoşunlarının çıxarılmasıyla bağlı haqqı çatırmı? Yəni öz ərazilərimizdən öz qoşunlarımızı çıxartmağa belə deyək, nə haqla bu fikir söyləyir? Bilirsiniz, 2020-ci ilin 9-10 noyabrında imzalanan üç tərəfli bəyannaməyə əsasən Rusiya qoşunları sülhməramlı kimi
bizim ərazilərimiz dedilər. Ama eyni zamanda burada xüsusi maddelerde tələblər də qoyulmuşdu ki, Ermənistanın ve Erməni silahlı birləşmələrinin ərazilərdən çıxarılması prosesi də Rusiya sülhməramlılarının iştirakı ilə baş verəcək. Eyni zamanda Laçın dəhlizi ilə silahlı birləşmələrin Xankəndinə və digər ərazilərə daxil olmasının qarşısı alınacaq. Amma təəssüf ki, Rusiya bu məsuliyyətli məsələləri, bu bəyannamədə nəzərdə tutmuş müddəaları Rusiyanın oradakı sülh məramlı qüvvələri həyata keçirmir, keçirmək istəmir və orada yerli ola bilsin ki, hakimiyyətin, xunta rejiminin təzyiqi altında. Bu mənada Azərbaycan ordusunun hesab edirəm, qətiyyətli addımları onları da razılaşmağa məcbur edəcək. Rusiya bu dəqiqə onsuz da çətin vəziyyətdədir, bütün dünyanın qınağına tuş gəlib. Rusiyanın Ukraynadakı hərəkətləri bütün dünya tərəfindən pislənilir. Bu baxımdan və Rusiya ordusunun da əvvəlki imici və güya güclü bir ordu olması mifidə dağılmaqdadır. Bu mənada Azərbaycan ordusu hesab edirəm ki, çox sakit, soyuqqanlı siyasətlə, təmkinli addımlarla bizim ərazi bütövlüyümüzün bərbası və sərhədlərimizin bütövlüyü naminə ağıllı addımlar atır. Rəşad müəllim, bilirsiniz ki, ermənilər, daha doğrusu Qarabağda yerləşdirilən qanunsuz erməni dəstələri tez-tez Azərbaycan ordusunun mövqelərini atəşə tutur. Orada xəndək qazdığı barədə məlumatlar yayılır. Ancaq sülhməramlılar buna göz yumur demək olar. Bu halda sülhməramlıların Qarabağdan çıxarılması məsələsi gündəmə gətirilməlidirmi? Mən fikirləşirəm ki, indi bu dəqiqə onun yeri deyil. Dünya indi hansı vəziyyətdədir biz görürük. Rusiya və onun Rusiyanın dövlət başçısı inanılmaz bir qərarlar verir. Məsələn, Ukraynadakı müharibə çoxlarının gözləmədiyi hallarda o cür bir ölkənin viran qalması, şəhərlərin darmadağın olması, insanların pis vəziyyətə düşməsi bu göstərir ki, biz həddindən artıq soyuqqanlı, həddindən artıq ölçülüb biçilmiş addımlar atmalıyıq və bu dəqiqədə sülhməramlıların çıxarılması məsələsinin qaldırılması yox. Əslində, sülhməramlılarla birlikdə erməni silahlı birləşmələrinin o ərazilərdən çıxarılmasına nail olmağa çalışmalıyıq. Mən sosial şəbəkədə yazdığım statusda da qeyd elədim ki, siyasət həm də incə sənətdir və indi bizdən bu əsər müharibəsi dövründə həddindən artıq incə siyasət yeritməyimiz tələb olunur. Ancaq dediyiniz kimi siyasət incə sənətdirsə, Rusiyanın bəzi deputatları, məsələn konkret deyək, Rusiya Dövlət Dumasının deputatı Mikhail Delyagin Azərbaycanı real təhlükə hesab edərək onu cəzalandırmaq lazımdır deyib. Yəni bu halda Azərbaycanın addımları necə olmalıdır? Ümumiyyətlə bu deputata bir sözümüz, fikriniz nədən ibarətdir? Bugün mən o məsələyə münasibət bildirdim və Delyagin'in də bir dəli, yeni dəlidir yəqin, Delyagin adında da bir münasibət bildirdim. Eyni zamanda dedim ki, yeri boş qalmağa qoymurlar. Adətən bu tipli bəyanatları biz bilirik ki, Rusiyada Jirinovski verirdi və indi onun deməli ölüm ayağında olması və onun yerinin boş qalması görükür bu Mikhail Delyagin'ə yeni bir status verib. İndi şübhəsiz ki, burada birbaşa olmasa da dolayısı yollar Rusiyanın hansısa hakim dairələrinin əli var, rolu var, onlar Bakıya təcrid göstərmək istəyirlər. Ən çətin və həssas məqam bu dəqiqə məqamda olan Azərbaycandır. Çünki Azərbaycanın torpaqlarında deməli Rus sülhməramlar
bunları yerleşibdir və istənilən halda hansısa provokasiya Azərbaycana qarşı təhlükəli addımların atıla biləcəyinə şərait yarada bilər. Bu baxımdan həddindən artıq biz ehtiyatlı münasibət göstərməliyik və bu Delyaginin də bu çıxışına şübhəsiz gəlbilən ictimaiyyət öz münasibətini bildirməlidir. Necə ki, o Roskomnadzor tərəfindən Azərbaycanın bir sıra saytlarından bloklanması ilə də bağlı Azərbaycan media ictimaiyyəti, mətbuat şurası, digərləri münasibət bildirdilər. Amma mən bugün Azərbaycan Ali Başkomandanı İlham Əliyevin siyasətini bütün bu məsələlərdə həddindən artıq dəqiq, soyuqqanlı və müdrik ağıllı bir siyasət hesab edirəm. Hətta Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın demək ki, Rusiyanı, İlham Əliyev Rusiyanı yaxşı tanıyır və bu müharibəni də yaxşı təhlil edir fikirlərinin arxasında da görünür ki, cənab prezidentin çox dərin bilgisi var. İctimaiyyətin əlbəttə ki, arzusu, ictimaiyyətin bir münasibətləri, coşkusu, hansısa məsələyə üsyanı, etirazı təbiidir. Həm Delyaginin fikirlərinə, həm tutaq ki, bizim media saytların Rusiya ərazisində qapadılması və digər məsələlərə, Ukraynada törədilən vəhşiliklərə. Amma dövlət başçısı həddindən artıq soyuqqanlı siyasət yeritməlidir və biz çox şadıq ki, Azərbaycan bu cür qarışıq bir məsələdə belə ağıllı bir siyasət yeridə bilir. Rəşad müəllim, əgər Rusiyada bu cür deputatlar varsa ki, Azərbaycana təzyiq edirlər, hədələyirlər, bu halda Rusiya ilə müttəfiq olmağımız doğrudurmu? Bilirsiniz ki, 22 fevralda Azərbaycanla Rusiya arasında bir müttəfiqlik bəyannaməsi imzalanıb. Bilirsiniz, o Rusiyadakı bu Delyagin, digərləri və ondan da çox olan şovinistlər Azərbaycana qarşı həm dərindən nifrət və yaxud erməni dərmanına su tökənlər, ermənilərin təbliğatı ilə Azərbaycan əleyhinə olanlar var ayrı-ayrı şəxslər, amma bu hesab edirəm ki, Rusiya dövlətinin və onun başçısı Putinin fikri deyil. Bu Azərbaycan və Rusiya arasında o müqavilənin imzalanması da ola bilsin ki, və çoxdan hazırlanan bir müqavilə idi və indiki halda Azərbaycana xeyir verə bilən bir müqavilədir. Çünki biz gördük ki, necə Qərb uzun illərdir ki, standart göstərir və nümayiş etdirir. Və bir çoxları o fikirdədir ki, BMT-nin və beynəlxalq qüvvələrin qoşunları Sülhməramlı kimi Qarabağa yerləşsəydi, ümumiyyətlə orada hansısa bir irəliləyişdən söhbət gedə bilməzdi. Bu mənada hər halda Rusiya ilə, Rusiya Sülhməramlılarla, Rusiya hökuməti ilə daha asan dil tapmaq mümkündür, nəinki o beynəlxalq qüvvələrlə. Bu baxımdan mənim fikrimcə bu proses bizim zəfərimizdən sonra yaranan vəziyyət və sonraki proses Azərbaycanın öz ərazilərinə tam nəzarət imkanı verəcək və bir neçə dəfə də cənab prezident çıxışlarında erməni əhalisi ilə bağlı fikirlərini bildirib. Mən hesab edirəm ki, orada yaşayan erməni əhalisinin heç də hamısı bu cür Azərbaycana qarşı aqressiv münasibətdə deyil. Onların bir çoxları sakit, sadə insanlar, rahat yaşamaq istəyirlər və bir çoxları da mənimlə gəlir ki, artıq əmindirlər ki, Azərbaycan vətəndaşı olaraq, Azərbaycan daxilində, Azərbaycan kimi belə möhkəm, güclü və stabil dövrətdə yaşamaq onlar üçün daha rahat olar. Ona görə də o Araykin rəhbərliyi elədiyi, o qondarma rejimi, o faşist rəhbərlər sıradan çıxmalıdır ki, Azərbaycan öz ərazilərinə tam nəzarət eləsin və erməni vətəndaşları da orada Azərbaycan vətəndaşı kimi ermənilər də yaşasınlar. Və bu da, bilirsiniz, indi bizim bu beynəlxalq qurumlara Avropa Parlamentinin bir müddət əvvəl erməni Qarabağda erməni abidələrinin dağıdılması, erməni irsinin dağıdılması barədə 635 deputatın səs verdiyi bir bəyanat oldu. Hesab edirəm ki, bu 635 nəfər bu boyda müharibədən sonra, bu boyda bizim şəhərlərimizin
necə 30 il ərzində dağıdılması, viran olmasını görəndən sonra da bu cür münasibət göstərməsi bizi düşünməyə və addımlarımızı həddən artıq sərrastlıqla, soyuqqanlıqla atmağa vadar eləyir. Biz indi doğrudan da bir olmasaq, hamılıqla eyni hədəfə döyməsək, bu proseslərdə bizim üçün problemlər yarana bilər. Elə bilirəm ki, indi ən doğru siyasət Azərbaycanın dövlət başçısı tərəfindən həyata keçirilir və hamımız bu siyasəti bir hansısa şəkildə təkan verməli, dəstəkləməliyik. Rəşad müəllim, Avropa Azərbaycana münasibətdə ikili standartla yanaşsa da, Rusiyanın Azərbaycana münasibəti də imperiya siyasətindən doğduğu aydın görsənir. Rusiya Müdafiə Nazirliyinin açıqlamasında Qarabağ deyil, Dağlıq Qarabağ, eyni zamanda Fəruq kəndi deyil, Furuq qeyd etməsi də göstərir ki, Rusiya Azərbaycana təzyiqini davam etdirir. Bu halda bu cür münasibətlərin davamlı şəkildə müttəfiq kimi sürməsi mümkün olacaqmı? Buna dediyim kimi bizim Müdafiə Nazirliyi çox sərrast və qətiyyətli cavab verdi. Furuq deyil, Fərruq kəndidir və Dağlıq Qarabağ adında ərazi yoxdur. Azərbaycanda Qarabağ İqtisadi Rayonu, Şərqi Zəngəzur İqtisadi Rayonu var. Bu baxımdan da elə bilirəm ki, indi o adlar, siz indi Google'da, xəritələrdə də bir çox adlar ermənicə yazılır. Bunlar hamısı da dediyim kimi bir müharibənin və bizim dayanmadan, durmadan çevik şəkildə çalışmağımızın nəticəsində dəyişilə bilər. Və indi də mənə gəlir ki, bəzi belə dırnaq arası patriotçular, qəhrəmanların Azərbaycan bu dəqiqə Rusiya ilə düşmən mövqeyinə gəlməlidir, sürməli armaların çıxarmasına çalışılmalıdır. Bunlar hamısı boş belə fikirlərdir, bunlar hamısı avanturadır və ən doğru siyasət səbirlə, təmkinlə torpaqlarımızda tam deməli hüquqlarımızın, hakimiyyətimizin bərpa olunmasına addım-addım çalışmaq, onu reallaşdırmaqdır. Rəşad müəllim, bildiyim qədər ağdamlısınız. Fəruq kəndinin işğaldan azad edilməsi, eyni zamanda Daşbaşı yüksəkliyinin azad edilməsi çox əhəmiyyətli bir mövqe kimi vurğulanır. Bu barədə siz nə deyə bilərsiniz? Bilirsiniz, indi bizim çox insanlar sosial şəbəkələrdə də sevinirlər, çox ki, həm Xankəndi, həm Xocalı, Əsgəran bu Fəruq kəndi və Daşbaşı yüksəkliyi nəticəsində nəzarətdə qalır. Əslində bizim Qarabağın ən hündür zirvəsi, ən strateji məkanı Şuşa artıq 2021-ci ilin 8 noyabrından azad olunubdur və biz Şuşadan baxanda elə Xankəndini və bütün o əraziləri görürük, ayağımızın altında qalır. Biz ötən ilin mayın 12-si, 13-ündə Şuşada Xarı Bülbül Festivalına gedərkən biz ermənilərin yaşadığı Qırmızı Bazar ərazisindən keçdik. Oradakı vəziyyəti gördük. Hətta mənim uzun illər keçib getdiyim o Ağdam Xankəndi yolundan o Xankəndinin çıxacağından dönüb dolamalarla Şuşaya qalxdıq. Erməni əhalisini gördük, onların hansı vəziyyətdə yaşadığını da şahid olduq. Əlbəttə təəssüfləndirici hal mənim üçün o idi ki, mən gördüm ki, Xankəndi 30 il əvvələ nisbətən xeyli böyüyübdür. Amma keçdiyimiz kəndlərdə filanlarda insanların yaşayış tərzi çox aşağı səviyyədə olduğu da görünürdü. Və elə bilirəm ki, bütün bu proseslər, Azərbaycanın bu sakit və stabil inkişafı ona gətirib çıxaracaq ki, bu xunta rejimi dəyişib, normal bir Azərbaycan tabeliyində olan vətəndaşların yaşamasına səbəb ola biləcək insanlar daha önə keçəcəklər. Mən həmişə demişəm ki, Ağdam, hətta 100 il öncədən də bu münaqişədə
münakişənin həll üçün Ağdamın inkişafı zəruri görünür. Mən işğal dövründə də deyirdim ki, Ağdam 1 milyonluq şəhər olsa, ümumiyyətlə bu problem öz-özünə həllini tapacaq. İndi o yüksəklik ki, Fərrux kəndi və Daşbaşı yüksəkliyi deyilən ərazidə Ağdamın bir neçə kəndi, Şahbulaq tərəfdə olan kəndlər, Xaçınçay tərəfdə olanlar zərbə altında qalırdı. İndi bu yüksəkliyin azad olunması nəticəsində artıq orada normal proseslər başlayacaq, həm inkişaf, həm insanların yerləşdirilməsi. Eyni zamanda Ağdamın sürətli inkişafı baş tutacaq. Ağdam mənim fikrimcə, indi arzumuz 1 milyonluq şəhər idi, amma Ağdam hər halda bir 300 min, 500 minlik bir böyük şəhərə çevrilsə, elə bilirəm ki, orada qalan bir ovuz 15-20 min o etnik əhalinin yaşamasında problem olmayacaq. Onlar əksinə həmişə necə Ağdamda, Qarabağın digər rayonlarında gəlib bərna işləyiblər, fəhlə işləyiblər, tikintidə işləyiblər. İndi mən hesab edirəm ki, onların bir çoxlarının arzusudur ki, gəlsinlər, o işlərdə çalışsınlar və normal əmək haqqı alsınlar və Azərbaycan vətəndaşı kimi normal yaşasınlar. Mən buna inanıram və bir çoxlarının o qətiyyətlə dediyi kimi də ki, biz bunların hamısını süpürüb torpağımızdan atmalıyıq falan kimi belə avanturist fikirlər var. Onları da başa düşmək olar əslində o insanlara da. Çünki ermənilərin bu mənfur düşmənlərin bizə qan uddurduğu, bizə necə münasibət bəslədiyi aydındır. Amma bu tərəfdən də nəzərə almalıyıq ki, dünya, beynəlxalq qurumlar onların necə müdafiəçisidirlər və adicə bir, kiçik bir, demək olar ki, 5-10 ailənin yaşadığı kəndin azad olunmasını belə etnik təmizləmə kimi qəbul qələmə verirlər və bütün dünyaya hay-küy salırlar. Onların baş naziri telefondan asılı qalır. Bu mənada dediyim kimi biz biraz soyuqqanlılığımızı davam etdirsək, sonda mütləq qələbə bizim olacaq. Bayaq dedim, o Fransa bu son hadisələrlə bağlı deyib ki, irəli gedən qüvvələr öz əvvəlki mövqələrinə qayıtmalıdırlar. Mən öz fikrimi bildirdim və söylədim ki, biz öz mövqələrimizə qayıdacaq, amma 100 il əvvəlki mövqəyimizə. Dəfələrlə Azərbaycan prezidentinin dediyi kimi, 100 il əvvəl bizim torpaqlarımız, bizim Zəngəzur Azərbaycandan alınaraq Ermənistana verilibdir. Ona görə də bizim gələcək möhkəm və güclü Azərbaycan və Azərbaycan-Türkiyə müttəfiqliyi hesab edirəm ona gətirib çıxacaq ki, biz tarixən bizə qarşı olan bu soyqırım siyasəti, bu torpaqlarımızın əlimizdən alınması prosesinin əksini biz müşahidə edəcəyik. Rəşad müəllim, Ukrayna-Rusiya arasında gedən müharibə ilə bağlı da bir münasibətinizi bilmək istərdik. Bu müharibə bilirsiniz ki, bir aydan çoxdur davam edir. Bu müharibə olsa da, mülki insanlar, günahsız körpələr məhv olsa da, ancaq Rusiya bunu xüsusi əməliyyat kimi qeyd edir. Sizin bir ziyalı kimi bu müharibəyə münasibətiniz necədir? Əvvəla mən Ukraynada dəfələrlə olmuşam. Ukrayna çox gözəl ölkə idi, Ukrayna xalqı belə çox saf insanlar idi. Kiyevlə bağlı həmişə də deyirəm, Kiyev xaroşi qorud, Kiyev oradan da gözəl şəhərdir, Kiyevin o şabalı dağaçları, o ruhu sakitləşdirən mənzərələri və digər şəhərləri. İndi mənim ən böyük ağrı əlbəttə ki, o boyda ölkənin, Ukraynanın o cür viran vəziyyətə düşməkdir və insanların o cür faciəli hala qalmalıdır. Mariupoldan o gün reportaja baxırdım ki, ölənləri elə şəhərin içərisindəcə, o dağıntıların, uçuqların yanındaca dəfn edirlər, bəzi cəsədlər neçə gün küçələrdə qalır, dəfn eləmək imkanları yoxdur. Və bu belə böyük bir faciəni bütün dünya qınıyır və əlbəttə ki, arzu edərdi ki, bu müharibə olmasın və siyasi bir yolla öz həllini tapaydı. Amma Rusiyanın bu cür münasibəti, özü xüsusi hərbi əməliyyat desə də apardığı bu qanlı müharibə, özdə iki yaxın xalq arasında bəlkə də uzun illər yaranacaq düşmənçiliyin təməlinin qoyulması çox təəssüfləndiricidir və mən
arzul yardım ki bu indi İstanbul'da danışıklar gedir, bu danışıklar Belarus'takından farklı olarak hansısa bir nəticəyə versin, bu müharibə dayansın və hansısa bir bunun siyasi həlli tapılsın. Rəşad mən son olarak bir məsələyə də diqqət yetirmənizi istərdim. Bilirsiniz ki, bu Rusya-Ukrayna arasında gedən müharibə ilə əlaqədar Rusiyada yaşayan soydaşlarımız öz ölkəsinə, Azərbaycana qayıtmaq istəyirlər. Ancaq Rusiya-Azərbaycan sərhədində ciddi problemlərlə qarşılaşıb sərhəddə qalıblar, acsız vəziyyətdə. Ancaq Azərbaycan hökuməti bununla əlaqədar bir tədbir görmür. Quru sərhədləri asmırlar. Bu barədə fikriniz nədir? Mənə deyir ki, bu məsələlərdə azərbaycan hökumətini qınamaq hər halda ədalətsizlikdir. Biz hadisələr var, həm Rumuniyadan, digər ölkələrdən azərbaycan hökuməti təyyarələr yolladı, insanların Bakıya azərbaycana qayıtmasını təmin elədi. Eləcə də Türkiyə vasitəsindən, başqa vasitələrlə də. Amma bu indi bilsiz elə bir humanitar bir fəlakətdir ki, indi ola bilər ki, haradasa kimlərəsə diqqət yetirilməsi mümkün olmayıb, amma indi bu məsələlərin ictimailəşməsi an içində olan bir prosesdir və sosial şəbəkələrdə bu məsələlər qabardılan kimi həm hökumət, həm digər qurumlar reaksiya verirlər. Amma bir məsələ də var ki, mən tez-tez ümumiyyətlə orayla əlaqəli olan insanları ilə bağlı soruşuram. Bəziləri var ki, məsələn, tutaq ki, heç hadisələr başlamamışdan onu hiss edib, ailəsini götürüb gəliblər, amma orada əmlakları qalıb, maşınları qalıb, mülkiyyətləri qalıb. Bəziləri var ki, amma gəlmək istəmirlər, gəlmirlər. Məsələn, onlar 30 ildən çoxdur yaşayırlar, Ukrayna vətəndaşıdırlar, orada elə bil, həyatları, taliyyələri orayla bağlıdır. Çünki ümumiyyətlə onlar azərbaycana gəlmək fikirləri yoxdur. Bəziləri indi daha təhlükəsiz yerlərə çəkilirlər, edirlər. Bu mənada indi o 400-500 min əhali nin deməli hamısının azərbaycana gətirilməsini əvvəl heç onların çox özləri istəmir, ikincisi də ki, bu çox çətin prosesdir. Və eyni zamanda söhbət bundan düşmüşkən, onu da deyim ki, biz Rusiya ərazisində olan 2 milyona yaxın soydaşımızı da düşünməliyik və Rusiya münasibətlərindəki bu müttəfiqliyi, Rusiya münasibətlərindəki bu soyuq, sakit müşahidəçi mövqeyimizi heç zaman dəyişməməliyik. Çünki Rusiya ilə bizim münasibətlərimiz bizim gərginləşməsi bizi daha böyük bir humanitar fəlakətə sürükləyər. Ona görə də mən bu müharibənin tezliklə sona çatmasını arzu edirəm. Bu yaşanan fəlakətlərin bu müharibənin bir yuxu kimi keçmişdə qalmasını arzu edirəm. Çox sağ olun, Rəşad müəllim. Təşəkkür edirəm.